Bismillahirrahmanirrahim. Esselatu vesselamu ala hayrin halikillah ve hatemen nebiyyin Ebul Kasım-ı Muhammed sallallahu aleyhi ve sellem. Selamun aleyküm ve rahmetullah. Bir daha sizi ve bütün Müslümanları fırsatdan istifadə edib mübarək Ramazan ayı münasibətilə təbrik edirəm. Ve Allah Teala'ya arzu edirəm ki bizim bütün dualarımızı, namazlarımızı, ibadətlərimizi bu aylarda qəbul etsin. Ve Allah Teala'ya şükürlər edirəm ki artıq dərsimizin 5-ci hissəsini, yəni ki 5-ci şənbədir ki burada siz əzizlərin xidmətindəyik. Keçən mövzumuzda qeyd elədik ki bu qədər ki açıq-aşkar nişanələr var, ilahi nişanələr var, nəzm və intizam, nəzm və nazim prinsipin qeyd elədik, daxili yol, xarici yol, yəni hər bir insan fitrətən Allaha tanıyandır. Amma necə olur ki birdən-birə insan yolun azır və ya necə olur ki insanlar dəstə-dəstə dindən çıxır? Əlbəttə sualımız ziddiyyətli idi və ikinci sual da bunu qoydu ki necə o insanlar yenidən dəstə-dəstə dinə qayıdırlar? Və bunun səbəblərini araşdırdıq və psixoloji səbəblər, sosial səbəblər və digər səbəblər izah elədik ki bəzən görürsən insanların vəziyyəti pis olur. Yəni sosial problemlər olur və hər hansı bir misioner daxil olur bu cəmiyyətə, bu cəmiyyətə daxil olarkən pul vasitəsilə, mal vasitəsilə, iş vasitəsilə insanları özünə tərəf çəkir. Azərbaycanda bu şeyləri mütaliə eləməmişəm o həddə, çünki Azərbaycanda onsuz da açıq bazardır, kim hansı dini istəyir, o dini də təbliğ edir, həqiqi şiyəlikdən başqa. Amma Rusiyanın özündə buna misal vurmaq olar ki, hər hansı bir şəxs sələfə olursa, sələflər tərəfindən ona tez bir mağaza açılır və o mağazada artıq fəaliyyətini göstərir və öz iqtisadiyyatını bərpa edir. Və ya məsələn, Mədinənin özünün təyinat yerləri var. Mədinədə o universitetdə vahabilər dərs alırlar, orada Rusiyacın xüsusi insanlar yetişdirilir ki, rus dilində səlis, dini terminləri bilməlidir və necə təbliğ eləməlidir və ya İranda necə təbliğ eləməlidir, Ərəb ölkələrində, Afrikada, Amerikada və s. və laxır. Və həmçinin özlərinin mütəxəssisləri var o yerə əvvəlcədən ki, mübəlliq göndərəcəklər. Bir ay, iki ay, üç ay, bəzən yer məkan çətin olur. Bir il öncədən psixoloq göndərirlər, sosioloq göndərirlər, insanların həyat tərzini öyrənir. Ki, ora nə lazımdır? Bu mübəlliq ki, gedəcək, nədən söhbət açmalıdır ki, insanları daha tez cəlb eləyə bilsin? Bu şeyləri bilməliyik. Keçən dəfədə nurçulardan misal vurduq. Ki, mən şiəyəm, öz dövlətində yaşayıram və özümə də diqqətlə elə də fikir vermirəm. Amma hər hansı bir nursu ki, Azərbaycana daxil olur ki, burada öz missiyası var, onu yerinə yetirməlidir. İlkin olaraq bütün insanların sevdiyi əxlaqı nümayiş etdirməlidir və Peyğəmbərimizin adından. Və bu adla insanları özünə cəlb eləməlidir. Bəzən pulla cəlb eləyirlər, bəzən əxlaqla cəlb eləyirlər. Yəni ki, cəlb etmə növləri müxtəlifdir. Baxır, hansı şəraitdə, hansı işi görürlər. Və orta əsrlərdə misal vurduq ki, bir həddə insanlar tam ümidlərin dinə bağlamışlar və sürətlə zaman inkişaf edirdi, amma ged-gedə din ki, yalnız və yalnız kilisədir idi, kilisə bunların imanlarını doğrultmadı və kilisənin müqabilində müxtəlif təfəkkürlü insanlar çıxdı, həm kilisəni nəqd elədilər, yəni kilisənin əməllərini batil saydılar, həm də elmi dəlillər gətirdilər və insanlar sürətlə oradan çıxdılar. İnsan ki, sürətlə öz inancından dönür, onu hansı amillər döndərəbsə ona tərəf gedir. Təbii ki, o zaman da elm sürətlə inkişaf edirdi, insanlar elmə tərəf dönürdülər. Və bu elmə tərəf dönüşdə insanlar bütün ümidlərin elmdən gözləyirlər ki, qeyd elədik ki, 20-ci əsrdə bu elm bomba oldu, töküldü bunların başına.
Yəni insanların o intizarın elm doğrudmalı. Və gedikdə insanlar düşündülər ki, məsələn, bu günləri maşın ki çoxalıb, nəqliyyat vasitələri çoxalıb və biz çox rahat hərəkət edirik, tez sürətlə çatırıq, eyni zamanda da bu tüstü, bu boru və yol hadisələri, qəzalar insanların ölümünə və ya ömürlərinin qısalmasına səbəb olur. Və ya məsələn, ocaqda bişən yeməklə, müxtəlif o tefallarda və digər vasitələrlə ki, tez yemək hazır olur, qəza qida hazır olur. Düzdür ki, məişətimiz asanlaşıb, amma nə qədər fərq var. Yəni, gedikdə insanlar artıq bunu da başa düşürlər. Fikir verin, neçə il bundan qabaq Avropaya bənzəmək istəyirdilərsə, istər modada, istər restoranlarda, istər geyimdə, keçimdə. Bugün artıq insanlar gedikdə yenidən geriyə dönürlər. Məsələn, restoranların adına baxan nənəmin təndiri və ya bu keçmişin qədrin bilməklik deməkdir. Və ya məsələn, baxırsan, gözəl bir restoranda həyətinə girirsən, hamı sacla pişirirlər, nə bilim, ocaqda yemək pişirirlər və s. və laxır. Yəni, bu o deməkdir ki, insanın məişəti dəyişdikcə onun fitrətində heç bir dəyişiklik baş vermir. O fitri dəyişikliyi müvəqqətidir. Yenə də insan qayıdır nəyə? Öz həqiqi fitrətinə və həqiqi fitrətin suallarına cavab verməlidir. Belə olan halda camiyədə həqiqi din olmasa, insanlar müxtəlif yönlərlə yönlənib çıxıb gedəcəklər. Amma bugünkü mövzumuz. Bugünkü mövzumuza biraz diqqət eləyək. Biraz həssas mövzudur. Əgər yadımızdasa, ikinci dərsdə qeyd elədik ki, insanlar iki növdür. Bəzilərinə daha dəqiq dəlillər gətirmək lazımdır. Bəzilərinə sadəcə yönləndirmək lazımdır. Və iki körpü misalında vurduq ki, bir taxta körpü var, bir daş körpü var çayın üzərindən. Daş körpünün üzərindən ağır yüklü maşınlar keçir, taxta körpünün üzərindən isə yalnız yüngül. Yəni, bəzi insanlar var ki, tam ateist, marksist və ya heç bir Allah təfəkkürü olmayan bir ailədə böyüyür. Bunu həqiqi fitrətinə qaytarmaq üçün zihnin məcburiyyət qarşısına qoymaq lazımdır. Elə dəlillər gətirmək lazımdır ki, bu insan həmin dəlillərin müqabilində cavab tapa bilməsin. Və elə ki, təslim oldu, sonra Allah Taalanın mübarək sifətlərini bircə-bircə sifat eləmək lazımdır. Ta həqiqi fitrətə qaydana kimi. Bəzi insanlar isə xeyr, Allah və Allah məhəbbəti var, əhl-i beyt məhəbbəti var, amma sadəcə çox səthidir, yüngüldür. Hər bir şeyi qurban olum Allaha sözü ilə neyir? Yola verir. Əş özü belə məsləhətdir, əş keçəndir, əş filan və sərvəl axır bu əşlər axırda aparır, hara soxur? Cəhənnəmə. Bir də baxır ki, cəhənnəm qapısındadır. Bugünkü dərsimiz bundan ibarətdir. Bütün bu vaxta kimi keçdiklərimizi qoyuruq kənara. Zihnimizdə yalnız vücudları bölürük. Gözümüz görən vücudlar nədir? Baxın, ilk öncə bunu bilmək lazımdır ki, hər bir şeyin vücuda gəlməsində, hər bir şeyin yaranmasında nə lazımdır? Səbəb lazımdır. Dünyada İstər qərb alimləri bunu qəbul eləsin, istər etməsin. Səbəb və nəticə prinsipi hakimdir. Bugünkü bir çox qərb alimləri səbəb və nəticə prinsipini qəbul edəmirlər, bilirlər var, amma məcburdurlar qəbul etməməyə. Çünki səbəb və nəticə prinsipini qəbul etsələr, gərək həqiqi Allahı qəbul etsinlər, həqiqi Allahı qəbul edəndə, həqiqi Peyğəmbəri qəbul etsələr və dünya olacaq müsəlman. Budur ki, sinxiyyət və səbəb və nəticə prinsipini qəbul etmirlər. Əlbəttə, bugün kilsə artıq sinxiyyət bəhsini bir həddə qəbul edir və qəbul etməkdə də məqsədi İslam dininə müəyyən hücumları gətirmək üçün inşallah dərs əsnasında misal vurarıq. Amma bunu bilməliyik ki, insan fitrətən səbəb axtarandır öz nəticəsini əldə etmək üçün. Adi balaca bir uşağı götürək. Çünki uşaqdan çox misal vururuq ki, uşaq o fitri istedadları daha tez bir üzə verir. Çünki
hələ əqli onun o həddə inkişaf etməyib ki, özünə yaxşını pisi seçsin. Uşaq uşaq ikən, yəni insan uşaq ikən hər nə bir ruza verir, o onun fitrətinin məhsuludur. Fərz elə ki, gəlir pultu götürmək istəyir televizorun qarşısından. Gəlir, əlin uzadır, əli çatmır. O pultu oradan götürmək, o konfeti oradan götürmək bu uşağın məqsədidir, hədəfidir. Müxtəlif səbəblər axtarır o hədəfə çatmaqdan ötürü. Amma ilkin səbəb nədir? Baxın, ayağın qaldırır, əlin uzadır. Birinci əlin uzadır. Əli çatmayanda ayaqların uzadır. Yəni onun ayağının uzadması, ki boyu biraz da uzansın, 5 santı, 3 santı, səbəbdir ki, bu uşaq öz nəticəsinə çatsın. Belə olmayan halda nə isə gətirir? Qoysun ayağının altına ki, o şeyi götürsün. Bu da olmayanda nəhayət istəyir. Yəni, əvvəl öz vasitələrindən istifadə edir və nəhayət kömək edir. Dünyada hər bir yaradılış Allah Taaladan başqa. Səbəb nəticəsindədir. Bəzi yaradılışlar ilkin yaradılışlardır. Bu Allah Taalanın kun kəlməsi vasitəsilə, kun özü də səbəbdir. Kun kəlməsinin vasitəsilə meydana gəlir. Bəzi yaradılış isə ondan sonra əmələ gəlir. Allah Taala məni xalq edib, mən də bunu xalq eləmişəm. Amma yenə də ilkin vasitə Allah Taaladır. Və səbəb və nəticə prinsipinə əsasən bu mikrofonu düzəltməkdə mən olmasaydım bu düzəlməzdi. Bir neçə əsas var hər hansı bir şeyin vücuda gəlməsində. Diqqət eləyək. Mən istəyirəm bu stolu düzəldim. Bu mizi düzəldim. Əvvəlcə bunun şəkli mənim zehnimdə olmalıdır. Yoxsa bu alınmazdı. Nə düzəldmək istəyirəmsə bu mənim təsəvvürümdə olmalıydı. İndi mənim təsəvvürümdə var, bu var, xeyr. Bəs bunu düzəltmək üçün nə lazımdır? Maddə lazımdır. Bunun əsas xam malı lazımdır. Zehnimdə, təsəvvürümdə bunun şəkli var, maddə də var. Bu var, xeyr. Buna sürət vermək lazımdır. Elə ki, buna sürət verdim, nəhayət əməl meydana gəlir. Və başlayıram düzəltməyə. Hər bir yaradılışın hədəfi var. Mən insan bir mikrofon, bir kompüter, bir stəkan, bir stol düzəldmək üçün, miz düzəldmək üçün bu dörd mərhələni keçirəmsə, bu mənim hədəfimdən nişan verir. O hədəf ki, onun nəticəsi mənim zeyhnimdədir. Əgər nəticə zeyhnimdə olmasa, ölçüb biçməsəm ki, mən nə üçün gedirəm, mən aqil insan deyiləm. Necə ki, bir uşaq oynayır, bilmir nə iş görür. Qumdan nə düzəldir, bilmir, elə topalıyır. Amma 3 yaşında uşaq qumdan nə düzəltdiyini soruşsun, deyər. Eyni zamanda ağılsız bir insan nə iş gördüyünü bilmir. Niyə? Bütün aqil deyil, onun hədəfi yoxdur. Yəni, onun işləri bihudədir. Birinci nəticəmiz budur ki, xilqətdən hədəf var. Allah Taala ki, insanı xəlq eləyib, kəşkəşanları xəlq eləyib, bəşəriyyəti xəlq eləyib, bunun hədəfi var. Bu hədəfi bilmək lazımdır. Ki, dərsimiz də həmin bu hədəfdəndir. Amma bugünkü dərsimiz yalnız bu səbəb və nəticəni çatdırmaqdır. Hələ biz qayıtmırıq bu məsələyə ki, Allah Taala insanı nə üçün yaradıb, niyə yaradıb. Biz istəyirik bunu deyək ki, aləmdə olan yaradılış hədəf özündəndir və aləmdə səbəb və nəticə prinsipi hakimdir. Hər nə iş görmək istəyirsənsə, vasitələr lazımdır, səbəb lazımdır. Və səbəblərin sonsuzluğu da batildir. Bura kimi dediklərimi ayıraq qoyaq bir tərəfə. Axırda nəticə alanda lazım olacaq. Bu bir. İkinci, bəşəriyyətdə gözümüz görən hər nə varsa, vücuddur.
Amma bu vücudda, vücud ona deyilir ki, o şey var. İndi bəzi vücudlar gözlə görünür, ləms olunur, bəzi vücudlar isə gözlə görülmür. Amma o demək deyil ki, yoxdur. Məhşur misaldır. Əqlimizi görürük, xeyir. Ruhumuzu görürük, xeyir. Amma var. O şey ki, var, ona deyirlər vücud. İndi biz bu vücudları üç hissəyə bölürük. Bəşəriyyətdə zihnimizə gələn və ya xaric aləmində mistaqı olan vücudları bölürük. Birinci vücud o vücuddur ki, onun olması daimi və zəruridir, labüddür. O vücud gərək daim ola. İkinci vücud odur ki, onun olması labüd və zəruri deyil, daimi deyil. Amma şəraiti olanda məcbur da olsun. Buna deyirlər mümkün. Yəni bunun vücuda gəlməyi mümkündür. Amma nə vaxt vücuda gəlir? O zaman vücuda gəlir ki, ona ehtiyac var. Məsələn, məscid balacadır, bu mikrofonlar olmasa da mən danışaram, eşidərsiniz. Amma bu məscid çox böyük olsa, artıq buna ehtiyac var. İndi bir məsələ var. Məscid balacadır, mikrofona ehtiyac yoxdur. Bu o deməkdir ki, mikrofon yoxdur. Xeyr, var. Sadəcə burada ona ehtiyac yoxdur. Elə ki, məscid böyüdü, genişləndi və mənim səsim uzağa çatmalıdır ki, insanlar eşitsin. Nəyə ehtiyac var? Mikrofona ehtiyac var. Bu mümkündür. Mümkün ona deyərlər ki, var və ya vücuda gəlməyi mümkündür. Lazım olsa gələcək. Üçüncüsü isə imtina deyərlər ona. Nə olub, nə var, nə də olacaq. Amma zihnimizdə bir həddə təsəvvür eləyə bilərik. Məsələn, 7 başda əcdaha, div, təpəgöz və s. vəlaxır. Bunlar zihni məxluqatlardır. Bunların xaric aləmində həqiqətləri yoxdur. Məsələn, nəuzubillah, Allah talanın şəriki nə olub, nə var, nə də olacaq. Bəs vücudlar üç növdür. Birincisi odur ki, onun vücudu zəruri və labüddür. İkincisi odur ki, mümkündür. Üçüncüsü də imtinadır. Yəni, qadağan da onun vücudunda olması. Zatən onun imkanı yoxdur ki, vücuda gəlsin. Yəni, o qabiliyyət onda yoxdur. Qabaqlar belə bir sual verərdilər, indi bəlkə verərlər ki, Allah Taala ki, hər şeyə qadirdir, iynədən dəvəni keçidə bilər. Bu işin zatı mahaldır. Bu işin zatı mümkündür. Heç vaxt ola bilməz. Allah Taala qadirdir, qüdrəti də var. Dəvə də hərəkətdədir, iynə də cisimdir, hər ikisi cisimdir, amma məkan baxımından dəvə gəlib iynənin arxasından keçə bilməz. Nə üçün? Çünki ikisindən biri balacalaşmalıdır. Ya iynə böyüməlidir, ya dəvə balacalaşmalıdır. Əgər bu olmasa, baş verməsə, bu iş artıq qüdrətlə bağlı deyil. Bir Azərbaycanda tanınmış elektriki gətirək, hər bir şeyi verək, bütün cihazları hazırlayaq, deyək ki, bura top çək. Transformator da yerindədir, naqillər də yerindədir, amma verdiyimiz ona top 0,5-dir. Bu da deyir ki, bu 0,5-dən alınmaz bura top çəkmək. Buna hər nə salsan, bu əriyəcək, deyək ki, çək. Çəkir. Elə birinci mikrofonu salanda, nə bilim, kompüteri salanda tok əriyir. Bu, elektrikin zəifliyidir, yoxsa naqilin zəifliyidir? Naqilin zəifliyidir, naqilin əriməkliyi elektrikin qüdrətindən nə isə azaldır, azaldmır.
azaldımır. Allah Teala qadirdir, amma iğnenin imkanı yoxdur dəvənin özündən keçsin. Elektrik qadirdir, sadəcə bunun vasitəsi düzgün vasitədir, zəif vasitədir. Bu səbəb olub. İndi qayıdaq bəhsimizə. Aləmdə hər nə görürük, onun vücudu əbədi deyil. Deməli, aləmdə gördüklərimizin vücudu zəruri deyil. Hamısı mümkündür. Bir zaman dünya yox idi. Sonradan dünya meydana gəldi. Nə üçün meydana gəldi? Nə üçün xəliq olundu? Həyatı ehtiyac duyuldu. Ehtiyac həmin zərurəti irəli gətirdi. Allah Teala da dünyanı xəliq elədi. Dünya özü mümkünəl vücuddur. Yəni, dünya özü imkan kateqoriyasına daxildir. Dünya özü imkan üzündən vücuda gəlib. Dünyanın içərisində hər nə varsa, hamısı nədir? Mümkünəl vücuddur. Dünyanın içərisində olan bütün vücudlar, bütün vücudlar, müəyyən bir səbəb üzündən vücuda gəlib, hər hansı bir səbəb nəticəsində də dünyadan köçəcək. İndi müxtəlifdir. İndi ola bilsin ki, bir dağ dünya yaranandan var, amma hələ də var. O da axırda məhvə məhkumdur. Quran buyurur ki, qiyamət günündə dünyada olan dağlar toz kimi əriyib gedəcək. Bir şey nəzərdə saxlamaq lazımdır ki, o şey ki, o vücud ki, o yaradılış ki, hər hansı bir səbəb nəticəsində vücuda gəlib, deməli, bu səbəb qəbul edir, təsir qəbul edir. Deməli, hər hansı bir səbəb nəticəsində dünyadan gedməyə qadirdir. Yəni, bu təsir qəbul edən məxluqdur, təsir qəbul edən yaradılışdır. Bəs dünyada hər nə varsa, onun vücudu labid və zəruri deyil. Dünyada hər nə varsa mümkündür. Dünyada hər nə varsa müəyyən təsirin nəticəsində vücuda gəlib. İndi qayda qəbbələ, bu təsiri kim eləyib? Bu təsir hardan gəlib? Əgər dünyada olan bütün vücudları mümkündürsə, dünyada olan vücudların hamısı mümkündürsə, bəs bunlar necə xəliq olub? Kim xəliq eləyib bunları? Deməli, bir vücud lazımdır ki, bir vücud lazımdır ki, onun vücudu daimi və əbədi olsun, zəruri olsun və daim təsir eləsin müəyyən bir vücudların yaranmasına. Əvvəldə qeyd elədik ki, dünyada səbəb və nəticə prinsipi hakimdir. Dünyada səbəb və nəticə prinsipi hakimdirsə və səbəblərin sonsuzluğu batildirsə, yaxşı, mən atamla anamdan yaranmışam, o da atasından anasından, o da atasından anasından, o da babasından. Nəhayət gedib elə bir vücuda dayanmalıdır ki, o vücud öz vücudun digərindən almasın. O da kimdir? Allah Teala. Allah Teala nə təsir qəbul edir, nə də müəyyən bir təsir üzündən aradan gedə bilir. Nə üçün? Çün zatən təsir qəbul eləmir. Zatən təsir qəbul edən deyil. Bəs onun vücudu nəticə itibarilə vacibdir. Ona deyirlər vacib vücud. Fərz eləyək ki, bir qaçış marafonudur. Hamı düzülüb. Və hamı da bu qaçış marafonuna daxildir. İndi heç kəs qaçmır. O deyir, sən qaç, mən qaçım. Bu deyir, sən qaç, mən qaçım. Bu deyir, sən qaç, mən qaçım. Bunlar neçə ildə orada qalsalar, heç kəs qaçmayacaq. Nə üçün? Çünki qaçışları bir-birinə bağlıdır. Deməli, bir nəfər lazımdır xaricdən bunlara qaç əmri versin.
Eğer dünyada olan bütün vücutların hamısı mümkün el vücut olmaqla yanaşı, vücutları bir-birine bağlı olsa, vücutları bir-birine bağlı olsa, dünyada ya vücut olmayacak, dünyada ya vücut olmayacak. Olacaqsa da bir kun kəlməsi lazım olacaq ki, bunları xalq eləsən. Bugünkü dərsimizi burada xətm eləyirəm. Bəs biraz çətin bəsdir, ağır bəsdir. İnşallah gələn dəfə daska varsa qurular. Bir daha inşallah izah eləyərəm. Yəni baxışlardan baxıram ki, heç kəs yəni o həddə başa düşülmədi. Yəni bunu deməkdə məqsəd ayələr, hədislər gətirərdik. Əvvəldən qeyd elədik ki, ayə hədis ondan sonradır ki, Allah var. Yəni biz Allahın həqiqətini əqlən başa düşməyəndən sonra, yəni ayə hədislə hər hansı bir Allahsız bizə Allahı inkar elətdirə bilər. Keçən dəfə Facebookda gördüm, yazmışdı ki, mən o Allahı qəbul eləmirəm ki, mən çağıranda gəlməyəcək. Bu istənilən bir insanın beyninə şübhə ata bilər. O Allah necə rəhmandır ki, mən çağıranda gəlmir. Allah Taala'nın gəlməsi üçün Hazreti Aleyhisselam buyurur ki, yer kürəsi ulduzların içərisində bir nuxud boydadır. Dünya alimləri isə buyurur ki, yer kürəsi meşələrin fərzə bir tayqa meşəsidir. Meşəyə gedir ucadan baxırsan dağın başından, orada deyir, yarpağın üstündə qonan bir kəpənək var. Dünya o kəşkəşanların içərisində elə bir kəpənəkdir. İndi fərz elə ki, mən bəndə Allah Taala'nın çağıranda gəlsə, Allah Taala gərək o qədər kiçilə, ta gələ-gərə yer kürəsinin əhatəsinə. Ta gələ-gərə yer kürəsinin əhatəsinə, sonra biraz da kiçilə, gələ-gərə mənim gözümün əhatəsinə. Mənim gözüm dünyanı görə bilmir ki. Və məhcidin içində çağırsam, təmiz kiçilə, gələ-gərə məhcidin içinə. Burada olan Allah, fərz elə ki, hərəmin əyətində yoxdur. Buradadır da Allah. Bu necə ola bilər? Mümkündür? Mümkün deyil. Amma Allah Taala'nın qüdrəti yetər ki, hər bir insan hardan Allah Taala'nı çağırsa, o yerdən də ona öz lütfün bəxş eləsin. İkinci bir məsələ də budur ki, mən ki bu mikrofonu düzəltmişəm, bu mikrofon ömrünün sonunu davam etdirməkdə mənə ehtiyaclı deyil. Çünki mən müəyyən bir maddələrdən bunu düzəltmişəm, ta o maddə öz keyfiyyətini əldən verməyib, bu mikrofon var. Amma Allah Taala'nın xəlq eləməyi bizim xəlqimizdən fərqlidir. Allah Taala xəlq etməklə yanaşı insana vücud bəxş eləyir, varlıq bəxş eləyir. O Allah ki mənə varlıq bəxş eləyir, deməli daim mənim varlığım onun lütfünə ehtiyaclıdır. Allah Taala bir an lütfün məndən kəssə, bir an kəssə, mən məhv olaram. İnsan ki deyirlər fəqri məhsidir, yəni insanın vücuda gəlməyində belə ehtiyaclıdır bir qətrə suya. Buna deyirlər fəqri məhs. Yəni, fəqrin özü. Bir var deyək ki, bir filan kəs var, məsələn, mən fəqirəm. Bir mən varam, bir fəqirlik sifəti mənə əlavə olub. Həqiqətdə iki şeydir. Bir fəqirlik, bir də mən. Amma insan özü fəqrin özüdür. Yəni, ehtiyacın özüdür. Ki, dünyaya gələndə hətta bir qətrə suya ehtiyacı var. Sonra ana bətininə ehtiyacı var. Ananın qidalanmağına ehtiyacı var. Ta dünyaya gəlməyinə ehtiyacı var. Yəni insan kimi fəaliyyət göstərməyə dünyaya gəlməyinə ehtiyacı var. Dünyada qidaya ehtiyacı var, havaya ehtiyacı var, suya ehtiyacı var və s. belaxır. Ehtiyac içində insan üzür. Bu ehtiyacları bərpa eləyəni İnsan bir ömür unudur, yada da salınır. Heç bir Allahu Əkbər belə demir.
İnşallah ümid varam ki, gələcək bəhsimiz belə olmayacaq, biraz da geniş olacaq. İndi dedim ki, biraz zihnimiz aram olsun, bir hətta tanış olsun mövzu ilə. Gələn mövzumuzda inşallah daha geniş misallarla izah edərik. Əssalamu aleykum və rəhmətullah və bərəkatuh. Salavat. Allahumma salli ala